Tá proba. A proba, repura. Baktı. Ha. Ha, telefondan da çamaf girmiş ha. Proba, o hediyeler payladın sen hamısını. Ha, chatlara da payladın. Şehir zat örgüttün şu anlarda. Yaxşı. Havay, Atboy Bey. Ha, deyirəm Atboy Bey. Ha, Atboy Bey deyirəm. Mən bilmirəm bunda Atboy kropkasını. Ha, bilmirəm kropka Atboy yazı. Al Atboy verəm. Cacorum, ha cacorum, hələ nə hazırlayıb sən, cacorum. Hani bu ağaçların üstündeki qar? Hani? Bu ağaçdakı qarlar hani? Başlasında demişik ki, kamaz gətirəsizlər. Ha, sən işləmsən də, işləmsən də sən. Şehri örgənibsən dediyim şehri. Öcəmişəm, deyim. Danış. Ay pir... Ha, onu yox! Çaxtamam haqqında şehri örgənibsən. İşləmsən də, deyirəm. Ulan kutabı qulağın dibindən. Sığırçılı oxşuyur. Yaş qoy, bir dostum var, Rəhman. Qar işinə baxır. Qoy, onu yığın, bir dənə... Rəhmandır, ha? Hə. Yığın? Hə. Alo. Alo. Ben yedək getmədi. Yəqin dalğa yoxdur. Hə, tuşka dalğa dənizdə olur. Burada dalğa olur, hə? Bu başqa dalğadır. Gəlmir. Neçə gəl, o dalğa? Ola bir şey deyə. Batır bu, dör, meçə gəlir dalğa. Bu başqa dalğa deyə, yəni gəlmir. Burada tutmur. Yaxşı. Ulan təpədin ortasında. İşləmsən da, sən işləmsən. Gedək, gəzək. Gedək, gəl oraya arına var. Hazırxan bu sessiz. Tayz elə bunu. Verişənə baxsan. Xeyr. Yox, nə də? Bansat Hazırxan bunu verir. Bəli, tanıyıram. Tanıyıram. Ha, ay, sol, bax. Ay, Allah, Hazırxan. Hazırxanım, nə istəyirsiniz, nə olub? Bax, bu arzunuzu yerinə yetirəm. Mən... üşürəm. Hə? Eş sənə, üşür. Deməcə, ona versən. Burdan, düz bak burdan. 500 torpaq götürsən, 2 mərtəbəli bir dənə ev qaldırırsan, hər şey içində başarsan, özdə kombinlən təltif eləyirsən. Təmin demək istədiniz yəqin. Kirim. Şanab fiyma danışmaq örgədəşsən sən. Dalaşmayın. Məni taçuya aparın. Sədirə xanım, bax, ürəyiniz nə istəyir? Mən sizi verişə çatdırıram. Hələ bir dənə hədiyyəm olacaq. Yolda nə hədiyə istəsə sizin üçün təşkil edirəm. Saxla bunu. Saxla bunu. Getdik, buyurun. Problemdir.